Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər, əziz məktəblilər. Bugün güvən kurslarında aparılmış blok fənlər üzrə 7-ci sınav imtahanının riyaziyyat suallarını qeydə aldım. Baxaq. Birinci sual. Parçanın uc nöqtələri verilmişdir. Orta nöqtəsinin koordinatlarını tapın tələb olunur. Mən istəyirəm ki, ilk öncə qaydanı xatırladım. Deyir ki, parçanın ucunun, yəni koordinatları x1, y1, digər ucunun koordinatları x2, y2 olsun. Orta nöqtəni C hərfi ilə işarə etsəm və koordinatlarını x, y ilə işarə etsəm, qaydadır, x bərabərdir, x1 plus x2 böl 2, y bərabərdir, y1 üstəgəl y2 böl 2. Bu qaydadır. Həmin qaydanı istifadə edirəm. A nöqtəsinin koordinatları 1 və 9, B nöqtəsinin koordinatları 3 və 5 və orta nöqtəsinin koordinatları x bərabərdir. 1 üstə gəl 3 böl 2 y bərabərdir. 9 üstə gəl 5 böl 2, 14 böl 2 bərabərdir 7 və mötərizədə yazırıq 2, 7. A bəndi cavabdır. Növbəti sual kvadrat köklərdəndir. İfadəsinin qiymətini hesablayın. Kök altında 245. Biz 245-i 49/5 kimi yazaq. Kök altında 98. 98-i isə 49/2 kimi yazsaq. Məxrəcdəki ədəd olduğu kimi qalır. 49-un kvadrat kökü 7. Çıx. Burada da 49/2 kimi yazmışıq deyə 7 kök altında 2 olur. Və sonra 7 ortaq vuruqdur. Biz 7-ni mötərizə xaricinə çıxarsaq, kökdə 5 minus 2, kökdə 2 minus 5 ilə ixtisar olunar. Əks yerlərdə hər şeydir. Diqqətli olun. Ona görə mənfi 7 yazılmalıdır. Növbəti sual. Bərabərsizliyinin natural həllərinin sayını tapın. Sadə xətti bərabərsizlikdir. Məçhullar bir yana, məlumlar digər yana. Olur, 2x kiçikdir, 14. X kiçikdir, 14 bölü 2, 7. Və 7-dən kiçik natural həllər əlbəttə 6 olur. Yəni 1, 2, 3, 4, 5 və 6. Natural həllərin sayı 6. Növbəti sual rasional ifadələrdəndir. İfadəsini sadələşdirin. Məxrəcində 4 minus x. Ona dəyinirəm. Təbii ki, sürətində olan ifadə kvadratlar fərqi halındadır. Və onu kvadratlar fərqi düsturuna görə vurğulara ayırıram. Özür istəyirəm. 25 5-in kvadratıdır. Yəni 25-i 5-in kvadratı kimi yazıram. X plus 1-in kvadratı təbii ki qalır. Və sonra A kvadrat minus B kvadrat. Qaydanı da burada xatırladıram. Vuruqlara ayırıram. 5 çıx, x plus 1. Orada x çıx 1 olur, diqqətli olaq. Çünki mötərizənin qarşısı mənfidir, müsbət 1, mənfi 1 olur. A plus B, yəni 5 üstə gəl, x plus 1. Bərabər. Birinci mötərizəyə diqqət edin. 4 minus x-dir. Və o, məxrəcdəki 4 minus x ilə ixtisar olunur. 5 üstə gəl 1, 6. 6 üstə gəl x cavabdır.
Növbəti sual triqonometriya və çox asan ifadəsinin qiymətini tapın. Misalı yazıram, yenə ekrana, oradan biraz ola bilər. Qaraltı görünür. Toplama teoremlərindən biz bu qaydanı yaxşı tanıyırıq. Mən qaydanı yazım burada, istəmirəm belə birbaşa olsun, yolları ilə göstərim. Kosinus A, kosinus B, üstəgəl sinus A, sinus B, bildiyimiz kimi fərqin kosinusudur. Yəni, kosinus açıq B-dir. Və qaydaya əsaslanaraq, bu bir A-dır, bu bir B-dir. Belə baxsaq, kosinus A, kosinus B, üstəgəl sinus A, sinus B, yəni kosinus açıq B. Yəni, 55 dərəcə çıx 10 dərəcə. -45 dərəcə qalır. O isə kosinus 45 dərəcənin qiyməti kök altında 2 bölü 2 olur. Növbəti sual naturaldandır. Və asandır. Olarsa x-i tapın. 4x-dən 3x-in əbabı x-dir, birbaşa demək olar. Amma yenə də yazısına görə belə yazılmalıdır. Yəni, belə deyim, x ortaqdır. Diqqət edin, burada da var, burada da var. Elə bir x-i mötərizə xaricində çıxardırmışsan kimi, qarşıda yazırıq. Qalır 4-dən 3-ün ən böyük ortaq böləni, əbab 4-3. 4-3 təbii ki, qarşılıqlı sadə ədədlərdir və onların ən böyük ortaq böləni 1-dir. Və beləliklə, burada x bərabərdir 10 alınır. Növbəti sual. Bərabər yanlı 3 bıçağın yan tərəfləri 10 santimetrdir. Və onların arasındakı bıçaq 30 dərəcə olarsa, sahəsini tapın. Bərabər yanlı 3 bıçaq, yan tərəfləri bərabər olan 3 bıçaqdır. Yan tərəfləri 10 santimetr verilmişdir. Onlar arasındakı bıçaq, yəni təpə bıçağı, 30 dərəcə olarsa. Uşaqlar, biz burada istifadə edirik. İki tərəf onlar arasında qalan bıçaq məlum olarsa, üç bıçağın sahə düsturlarından biri, 2-də 1, AB sinus alfa. Yəni, sadə məsələdir. Sadə də ona görə ki, verilənlər var. Yerinə qoyub hesablayırıq. Bu A-dır, bu B-dir, belə qoyub hesablayırıq. Yəni, burada başqa əlavə iş yoxdur. Əlavə iş yoxdur. Ona görə bu asan sayılır. Vur sinus alfa, yəni sinus 30 dərəcə bərabər. Deyək, burada ixtisar aparsaq, 102,50 vur sinus 30 dərəcənin qiyməti 2-də 1-dir. 50 vur 2-də 1, 25 alınır. 25 kvadrat santimetr. Növbəti sual ədədi silsilədəndir. Sözün doğrusu burada biraz qaraltılı görünür. Amma öz qəbul etdiyim kimi, yəni mən misalın həllini izninizlə yazım. A5 mən yəni düşündüm A5 olar. Biraz da orada qaraltıdır. Nə qədər ya uzağa verdim belə hiss eləmədim. Amma mən belə bildim. Yəni belə olar. Əgər başqa cür olarsa o problem də sayılmaz. Çünki bunun həlli yolunu yazıram. Ədədi silsilədəndir. A1 tələb olunur. A5 və D məlumdur. Və aydın məsələdir. A5, A1 üstəgəl 4-də kimi açılır. Və bu qaydada A5-in yerinə 5 yazıram. D-nin yerinə isə mənfi 1,5 yazıram. 4-ü mənfi 1,5-ə vuranda mənfi 6 və A1 olur 5 üstəgəl 6, 11. Növbəti sual funksiyadandır. Y bərabərdir x kvadrat çıx 8x. Üstəgəl 15. Parabolasının apsis oxu ilə kəsişdiyi noktaların apsisləri cəmini tapın. Aydın məsələdir, funksiya
qrafiki, absis oxunu hansı nöqtələrdə kəsirsə, o zaman ordinat sıfır olur. Yəni, verilmiş dərinlikdə biz y-in yerinə sıfır yazsaq, onun absis oxu ilə kəsişmə nöqtələrinin absislərini tapmış oluruq. O isə çevrilmiş kvadrat dərinlikdir. Deyə onun kökləri 3 və 5-də aydın məsələdir. Amma V teoreminin adını tutmaq istəyirəm. Çevrilmiş kvadrat dərinliyi də köklərinin cəmi ikinci ədəmsalının əksidir. Növbəti sual dərinliklər sistemindəndir. A-nın hansı qiymətlərində dərinliklər sisteminin yeganə həlli var? Sizə qaydanı xatırladıram. Mövzudan bilirik ki, xətti dərinliklər sistemindən A1x üstə gəl B1y bərabərdir C1. A2x üstə gəl B2y bərabərdir C2 şəklində olan dərinliklər sisteminin nə zaman yeganə həlli var? A1 böl A2 fərqlidir B1 böl B2. Yəni biz bunu tanıyırıq. Həmin qaydanı istifadə edirəm. De, yuxarıda x-in əmsalı a-dır. Diqqət edin. Amma ikinci dərinlikdə x-in əmsalı 1-dir. A böl 1 fərqlidir. Birinci dərinlikdə y-in əmsalı mənfi 8, ikinci dərinlikdə isə y-in əmsalı mənfi 2-dir. O yüzden biz a fərqlidir 4 alırıq. Yəni burada doğru cavab a fərqlidir 4. A-nın 4-dən başqa bütün qiymətlərində sistemin yeganə həlli olacaq. Növbəti sual. Şəkildə qrafik verilən funksiyanın, yaxına verim görünsün. Funksiyanın qiymətlər oblastına daxil olan tam ədədlərin cəmini tapın. Uşaqlar, biz bu tipi topludan da tanıyırıq. Qiymətlər oblastı deyəndə, yəni ümumiyyətlə böyük E hərfi ilə işarə olunur, onu da əlavə qeyd edim. Yəni biz Y-in alacaqlarını nəzərdə tuturuq. Amma təyin oblastı deyəndə X-in alacaqlarını nəzərdə tuturuq. Burada qrafikə diqqət etsəniz, Y-in alacaqları ən çox 4, ən az mənfi 2-dir. Uşaqlar, Y-in oxuna baxın. Qrafik boyunca. Yəni, Y oxuna diqqət edin. Aldığı ən az mənfi 2, aldığı ən çox müsbət 4-dür. Y-in aldığı ən az mənfi 2, aldığı ən çox müsbət 4-dür. Bu, onun qiymətlər oblastı sayılır. Və həmin oblasta daxil olan tam ədədləri yazıram. Və bunların cəmi tələb olunur. Təbii ki, 3 və 4 qalır. Və onların cəmi 3 üstə gəl 4, 7 alınır. Növbəti sual həndəsi silsilədəndir. İlk 6 ədədinin cəminin ilk 3 ədədinin cəminə olan nisbəti 65-dir. Bu silsilənin vurğunu tapın. Uşaqlar, həndəsi silsilənin ilk n ədədinin cəm düsturunu sizə xatırladıram. Və ilk 6 ədədinin cəmi dedikdə, təbii ki, S6 nəzərdə tutulur. İlk 3 ədədinin cəmi dedikdə, S3 nəzərdə tutulur. 65 olarsa, bərabərdir 65. Uşaqlar, S6 nədir? S6 qaydaya görə necə açılır? Burada açım S6. İzninizlə kəsr xəttini çəkim, elə onun üzərində açım. S6. S6 uşaqlar düsturda N hərfinin yerinə 6 qoyuruq. B1 vur Q üzəri 6 çıx 1, aşağıda da Q çıx 1 məxrəcində. İndi S3. S3 necə açılır? B1 vur Q kub minus 1 böl Q minus 1. Bərabərdir 65 olarsa. Sonra ixtisarlarımız var. Q minus 1, Q minus 1 ilə B minus B1, B1 ilə ixtisar olunur, qalır. Q6 minus 1 sürətdə, məxrəci isə Q kub minus 1. Və Q6 minus 1-i kvadratlar fərqinə görə A minus B, A plus B, yəni Q üzəri 6, Q üzəri 3-ün kvadratıdır deyə onu A minus B, A plus B olaraq nə edirəm? Vurğuları ayırıram.
Qalır Q kub üstə gəl 1 bərabərdir 65. Q kub bərabərdir 65 çıx 1. 64. Q kub 64-dürsə 64 4-ün kubudur. Demək Q 4-ə bərabərdir. Silsilə vurğu deyəndə əlbəttə ki, Q nəzərdə tutulur. Növbəti sual vektorlardandır. Bu sualı bəyəndim, maraqlıdır. Modulda A vektoru üstə qal B vektoru bərabərdir. Modulda A vektoru çıx B vektoru. Olarsa, A və B vektorları üçün aşağıdakı münasibətlərdən hansı doğrudur? Mən nə edirəm? Hər iki tərəfi kvadrata yüksəldirəm. A kvadrat islah, B kvadratlar islah və 2AB sola keçdiyində 4AB olur. 2AB üstə gəl, 2AB bərabərdir 0. 4AB bərabərdir 0, AB bərabərdir 0 böl 4, 0. Və burada riyaziyyatımız bitdi. Və burada bir qaydanı xatırlamalıyıq. Təbii ki, AB nədir? AB skalyar hasildir. Və əgər skalar hasil sıfıra bərabərdirsə, A və B vektorunun skalar hasili sıfıra bərabərdirsə, mövzudan bilirik ki, onda A vektoru B vektoruna nədir? Perpendikulyardır. Yəni, siz bunu mövzudan tanıyırsınız. Əgər vektorlar perpendikulyardırsa, onların skalar hasili sıfırdır. Növbəti sual həqiq ədədlərdəndir. Ədəd oxunda 11 ədədindən 5 vahid məsafədə yerləşən ədədlərin cəmini tapın. 11-dən 5 vahid sağda, təbii ki, 11 üstə gəl 5, 16 qalır. Amma 11-dən 5 vahid solda, 11 çıx 5, 6 qalır. Həmin ədədlərin cəmi tələb olunur. 16 üstə gəl 6, bərabərdir 22. Növbəti sual vektorlardandır. AB vektorunun koordinatları tapılmalıdır. A nöqtəsi və B nöqtəsinin koordinatları verilib, daha doğrusu 3 vur AB vektorunun koordinatlarının cəmi tələb olunur və bunun üçün AB vektorunun ilk öncə koordinatları tapılmalıdır. Uşaqlar, sizə qaydanı xatırladıram. Vektorlar bölməsində bu deyilir sizə. Deyək ki, A nöqtəsinin koordinatları x1 və y1-dir. B nöqtəsinin koordinatları x2 və y2 olsun. İndi burada deyir ki, vektorumuz AB vektorudur. Uşaqlar, burada A başlanğıc nöqtədir. Başlanğıc, vektorun başlanğıc nöqtəsidir. Yəni, adına baxın, AB. Vektor istiqamətlənmiş parçadır. Yəni, AB. Yəni, A onun başlanğıc nöqtəsidir, B onun son nöqtəsidir. Və mövzuda sizə deyilir ki, vektorun koordinatlarını təyin etmək üçün son nöqtənin koordinatlarından başlanğıc nöqtənin koordinatlarını uyğun olaraq çıxmaq lazımdır. Yəni, x2-dən x1-i, nöqtə vergül, y2-dən y1-i. Yəni, belə. İndi uşaqlar, bizdə də, baxın, A nöqtəsinin koordinatları 2, mənfi 5 verilib. B nöqtəsinin koordinatları isə mənfi 1, 3 verilib. Və 3 vur AB vektorunun koordinatları tapılmalıdır. AB vektorunun koordinatlarını tapmaq üçün nedirik? B-dən A-nı çıxırıq. Elə mən onları alt-altı yazmışam. B-ni yuxarıda, A-nı aşağıda yazmışam ki, çıxaq da, yəni rahat çaşmayaq. Mənfi 1-dən 2-ni çıxaq, olur mənfi 3. Nöqtə vergül. 3-dən də mənfi 5-i çıxaq. Orada da diqqətli olun ki, 3 çıx mənfi 5. Yəni, 3 üstə gəl, 5, 8, belə. Və vektorun ədədə vurulması mövzuda necədir? Yəni, əgər qarşıda 3 varsa, yəni bu 3 vurulursa AB vektoruna, demək ki, o 3 AB vektorunun hər bir koordinatına ayrı-ayrılıqda vurulmalıdır. Və biz 3-ü mənfi 3-ə vururuq. Mənfi 9, 3-ü 8-ə vururuq, 24. Və onların cəmi tələb olunur. Yəni, mənfi 9, üstə gəl 24, 15 alınır. Növbəti sual bir məsulu tənliklərdəndir. Tənliyi əll edin. Belə baxanda uşaq burada variantı da görür. Bəli. Amma indi mən yazıram deyə
yazmalıyam, yəni. X-in modulu, əlbəttə ki, iki halı vardır. Ya müsbət x kimi açılmalıdır, ya da mənfi x kimi açılmalıdır. İlk öncə biz x-in modulunu müsbət x kimi açdıq. Biz burada x-i mənfi 12 aldıq. Amma o niyə kənardır? Çünki mən x-i müsbət kimi açmışam. Gərək bunu burada qeyd edəm. X böyük 0. Belə, sanki suğurtalayır cavabı. Yəni, biz x-i müsbət açmışıq. Başa düşürsünüz? Yəni, aldığımız cavab müsbət olmalıdır. O şərt ödəməlidir. Amma mənfi 12 bu şərtə uyğun deyil. Ona görə o kənar kökdə uşaqlar. Belə baxanda görünür, yəni yerinə də qoyanda o görünür ki, mənfi 12 bu bərabərliyi eyniliyə çevirmir. İndi isə x-i kiçikdir 0, yəni mənfi x kimi açıram. Amma burada tənliyin kökü mənfi ədəd alınır, yəni şərtə uyğundur sayılır. Yəni x kiçikdir 0 şərtinə cavab uyğundur, ona görə mənfidir bu tənliyin köküdür. Və variantda da biz görürük B bəndi. Amma mənfi 12 və mənfi 4-ü tələskən uşaqlar üçün də qeyd eləyiblər. Mənfi 4 əsas kökdə. Hətta yerinə də yenə deyirəm, yerinə qoyub yoxlasanız, mənfi 4-ün modulu üstə qalı 8, gözəsiz ki, 12 alınır. Növbəti sual maraqlıdır. Üçbüzənin sahəsi verilib və ştriklənmiş hissənin sahəsi tələb olunur. Üç bucağımı çəkdim. Burada deyilir ki, 5AD, yəni AD-nin 5 misli CD-nin 3 mislinə bərabərdir. Bu deməkdir ki, uşaqlar, AD 3 qadı, bil necə, 5AD bərabərdir, 3CD deyil. Bax, özü çaşdırmayın, AD bərabər 3, CD bərabər 5 kimi baxsaq, AD 3K, CD 5K olmalıdır. Burada üç bucaqların sahələsi mövzusunda çox maraqlı bir cümlə var. Əgər, bunu mən öz videolarımda demişik, qeyd eləmişəm, yəni təpədən çəkilmiş xətt qarşı tərəfi hansı nisbətdə ayırırsa, sahəni də həmin nisbətdə ayırır. Aydındır mı? Sahəni də həmin nisbətdə ayırır. Təkrar edirəm. Təpədən çəkilmiş hər hansı bir xət, fərqi yoxdur, orada hər hansı bir xət qarşı tərəfi hansı nisbətdə ayırırsa, sahəni də həmin nisbətdə ayırır. İndi qarşı tərəf 3K, 5K nisbətində ayrılıbsa, onda soldakı 3 bıcağın sahəsini 3K, sağdakı 3 bıcağın sahəsini də 5K qəbul edə bilərsən. Və ümumi 3 bıcağın sahəsi 48 verilib. Yəni, 3K üstə qədər 5K bərabərdir 48, 8K bərabərdir 48, K bərabərdir 6. Suala sonunda diqqət edin, B deyici, yəni sağ 3 bıcağın sahəsi tələb olunur, ştriklənib. Yəni, S bərabərdir 5K olduğuna görə 5-i vuraq 6-ya bərabərdir 30 alınır. 30 kvadrat santim. Belə açıq suallarda həmişə cavabı da yazın. Yəni, yazınızda proses gedir. Yəni, orada bir neçə həl var. Ona görə o konkret cavabı da sonda həmişə yazaq. Nəlbəti sual maraqlıdır. Paraleloqramdır uşaqlar. Və orta nöqtədir. Y nöqtəsi şərtdə verilib. Orta nöqtədən bir paralel çəkilib. Və burada tən böləndir. Yəni, alfa, alfa bucaqların bərabərliyi var. Bir də burada beta, beta var. Çünki o bizə verilib, tən böləndir. Bir də xətlərin uzunluğu var, kök altında 21, kök altında 15 və bir də 8 var. Paraleloqramın perimetri tələb olunur. Uşaqlar, birinci siz o tən bölənlərdən tutun.
Neşe diyorlar. Yani fikriniz o 8'de mi, o kök altta 15'de mi, kök altta 21'de mi kalsın? Bilirsiniz bazı uşaqlar var ki, məsələni hardan başlasınlar, onu bilmirlər. Yani bak problem de öyle həmin vaxtı yaranır. Yani uşaqdır da indi hardan gitsin bilmir. Müəllim ona bir bu alaca deyəndə ki, buradan birinci bu, ikinci bu, görürsən, eləyir. Yəni, problem də bəzi uşaqlarda, bax, orada yaranır. Amma siz həmişə şərtə baxın, şərt başqadır. Şərt verilən başqadır, şərt başqadır. Yəni, burada şərt təmbölən, deməli, siz ona yüklənməlisiniz, oradan baxmalısınız. İndi uşaqlar, paralelogramda bilirik ki, bax, burada mən sizə ətraflı danışıram. Bir tərəfli bucaqların cəmi nədir? 180 dərəcədir. Ona görə yazıram ki, 2 alfa üstə gəl, 2 beta bərabərdir 180 dərəcə. Çünki bir tərəfli bucaqlar 180. Və burada 2-ni mötərizə xaricinə çıxarsaq, 180 dərəcə böl 2, 90 dərəcə olar. Və sən demə, burada alfa və beta 90 dərəcədirsə, onda bu üç bıçaq düz bıçaqlı üç bıçağıymış. Yəni, ikisinin cəmi 90 dərəcədirsə, onda bax, bu bıçaq nə olacaq? 90 dərəcə olacaq, çünki toplam 180 dərəcə olması üçün. Sən demə, o üç bıçaq düz bıçaqlı üç bıçağıymış. Yəni, paraleloqramın enini mən Pifagor teoriminə görə rahat-rahat tapacağım. Çünki o, Pifagor düz bıçaqlı üç bıçaqdır. Yəni, tapmaq üçün hipotenuzda katetlərin kvadratları cəmi. Yəni, kök altında 21-in kvadratı, üstə gəl, kök altında 15-in kvadratı. O isə kök altında 36, 6 olur. Və beləliklə, paraleloqramın eni tapıldı. Qaldı uzunluq. İndi mən, uşaqlar, indi burada orta nöqtə söhbəti var. Orta nöqtədən çəkilib, indi, o da məsələn, ikinci şərtidir, yaxı burada, yəni şərt var, ayı, yebiyə bərabər təmbülənlər. Yəni, bu məsələnin ikinci şərtidir. İndi gedək ona yüklənək, görək o bizə nə bəxş eləyir, nə verir, o bizə nə demək istəyir. Bax, uşaqlar, biz düz bıçaq təpəsindən buradan bir dənə o xətti uzadırıq. Həmin vaxtı o düz bıçaq təpəsindən çəkilmiş median olur. Və. Biz bilirik ki, median düz bıçaq təpəsindən hipotenuza çəkilən median hipotenuzu yarıya bölməklə bərabər hipotenuzun yarısı olur həmin vaxtda. N bərabərdir C bölü 2. Ona görə orada uzatdığım hissənin uzunluğu 6 bölü 2, 3 olur. Çünki hipotenuz 6-dır. Aydındır mı? Və beləliklə, paraleloqramın perimetri 8 üstə gəl 3, 11 olur. Bəli, 11 olur. Bax, uşaqlar, bir dənə bunu yenə baxın, solda baxın, bax, hətta uzatdım, gördünüz? Bu 6-dır deyə, 6 bölü 2, bu 3 olur. 3 olur, 6 bölü 2, 3 olur. Niyə o 3-ə bərabər olur? Çünki o düz bıçaqdan gəlir. Hə, o mediandır. Hipotenuzu yarıya bölür, 3-3, özü də elə 3 olur. Ona görə həmin vaxtda paraleloqramın uzunluğu 8 üstə gəl 3, 11 olmuş olur. İndi isə paraleloqramın perimetrini tapaq. 2 vur A plus B, yəni bərabərdir. 2 vur olsun A, yəni eni 6, B, yəni uzunluğu 11. 6 üstə 11, 17, vur 2, 34. Növbəti sual maraqlıdır. Bax, uşaqlar, bu düz bıçaqlı üç bıçaqdır. Burada bir dənə nöqtə var. Orta nöqtə. Bax, yenə uşaqlar, məsələdə şərt, AD bərabər DC. Aha, bu bizə nə demək istəyir? Bax, bunların bərabərliyi ilə bizə nə demək istəyir? Orta nöqtə. Bütün bilikləri, necə deyirlər, ayarlıysa, yəni axtarsan ki, axtarış verirsən ki, yəni bu orta nöqtə nə demək istəyir? Orta nöqtə nə deyə bilər? Bilirsiniz, o orta xətt də bizə xatırlatmalıdır, çünki 12 var orada, aydındır mı? Və mən 12-yə paralel, həmin nöqtədən 12-yə paralel bir düz xət çəkirəm. Paralel, ha? Paraleldirsə, onda burada düz bıçaq əmələ gəlir, aydındır mı? Və
Orta kat karşı tarafa paraleldir ve onun yarısıdır. 12 bölü 2, 6. Bak bu sadet mesele deyende mesele moral. Yani burada taktika var. Yani burada əlavə xətt çəkmək var. Amma o bəzi uşaqlarda yoxdur. Yani bilirsiniz, mesela mesele var bayağı düşmüşdü. İki tərəf onlar arasında qalan bıçaq məlumdur sadə. O sadədir. Orada heç bir taktika yoxdur. Amma budur, paralelogramdır. Hoppa, bundan öncəki paralelogramda da taktika var. Yani nəsə əlavə çəkirsən. Mən şagirdlərimə də demişəm. Yani bu əlavə xətt çəkmək artıq o taktikadır. O həmişə yaddaşınızda, yanınızda olsun. Yəni onu bəlkə eləmək lazımdır deyə bəzi məsələlərdə mütləq o özünü göstərəcək qəbulda. Çünki bu həm də sənin gözəlliyidir. O əlavə iş görmək var ha. Uzadısan, yaxud hündürlüyü çəkirsən, yaxud orta xətt çəkirsən paralel. Mütləq o sizin yadınızda olsun, hər yanınızda olsun. Necə deyərlər, aydındırmı? Hə. İndi 12-nin yarısı 6. Və burada bir düzbucaqlı üçbucaq görürsünüzmü? Mən onu yaşıl xətlə ştrixləyirəm. 30, 60, 90-dır. Çünki onun bir iti bucağı 60-dır. Digər iti bucağı da təbii ki 30 olur. Və bizdən tələb edir hansı xətti? Bu xətti. İndi uşaqlar, 60-ın qarşısında 6 durubsa, onda 30-un qarşısında 2 kök 3 durur. Niyə? Çünki 30-un 60-ın qarşısında duran katet 30-un qarşısında duran katetin kökdə 3 mislidir. Çünki doğrudan da 2 kökdə 3-ün kökdə 3 misli 6 eləyir. Ona görə orada 30-un qarşısında 2 kökdə 3 olur. Və həmin vaxtı hipotenuz 30-un qarşısında duran katet hipotenuzun yarısıdır deyə hipotenuz 2 kökdə 3-ün 2 qatı, yəni 4 kökdə 3 olur. Və beləliklə D parçasının uzunluğu 4 kökdə 3. Növbəti sual çoxluqlardandır. 25 şagirddən 9 nəfər Gəncəyə getmiş, 12 nəfər isə Şəkiyə getməmişdir. İki dairə çəkirik. Bax, belə səliqə ilə, səbirlə. Olsun biri, bunlardan biri Gil adlandıraq, yəni Gəncə. Biri də Şəkidi, Şı adlandıraq. 9 nəfər, gəlin bura A qoyaq, yəni yalnız Gəncəyə gedənlər. Ortaya B qoyaq, yəni həm Gəncəyə, həm Şəkiyə. Amma bura isə yalnız Şəkiyə gedənlərə də C qoyaq. Uşaqlar, deyir ki, ola bilər, indi burada X şagirdə var da, onu da kənarda saxlayaq. Niyə? Ola bilər 25 nəfər uşaq bəziləri heç getməyib. İndi o da var da, indi onu haradan hiss eləyirik. Deyir ki, 9 nəfər Gəncəyə gedib. Yəni, A üstə gəl, B bərabərdir 9. Deyir, 12 nəfər Gəncəyə, Şəkiyə getməyib. Demək ki, deməyəcək ki, yalnız, məsələn, yalnız Gəncəyə gedənlər. 12 nəfərdir. O deyə bilməz axı, çünki ikisi birlikdə 9-dır. Ona görə mən orada hiss eləyirəm ki, kənarda qalan uşaq var. Ona görə mən kənarda olanları X qəbul edirəm. Yəni, onlar heç birinə getməyib. Nə Gəncəyə, nə Şəkiyə. Aydındır. Hə, indi başlayaq. Gəncəyə 9 nəfər. Yəni, A üstə gəl, B 9. 12 nəfər isə Şəkiyə getməyib. Yəni, A və X. Onlar Şəkiyə getməyiblər. Yəni, A üstə gəl, X bərabərdir 12 nəfər. Belə. Amma ümumi birlikdə şagirdlər, yəni A üstə gəl, B üstə gəl, C üstə gəl, X 25 nəfərdir. Bunu belə qeyd eləyirik. Burada yəni 3 dənə şərt var verilib. Sual, suala da hər zaman diqqət edin. Çünki bəzən elə olur ki, uşaqlar, sual verilənə işləyir. Daha doğrusu, verilənlər suala işləyir. Yəni, sən elə qal bu sistemin üstündə sualdan xəbərin olmasın. Yəni, bu bəzən heç yaramır, iliştirir uşağı. Ona görə sizin bir gözünüz də sualda olsun. Elə verilənləri yazdıq başımızda, başlayaq, elə çalışaq, işləyək, sualdan amma xəbərimiz yox. Ona görə sualı da mütləq kənarda qeyd eləyinəmşə. Bəzən yenə deyirəm, suala işləyir. İşləyir, məsələn, verilənlər. Hə, indi deyir ki, yalnız Şəkiyə gedənlərin sayı, yalnız Şəkiyə gedənlər. Yəni ki, yalnız Gəncəyə gedənlərin sayından, yəni A-dan neçə nəfər çoxdur? Demək ki, bu bizdən C-A-nı tələb edir. İndi uşaqlar, yenə deyirəm, bizim sistem suala işləyir. Nə mənada?
Uşaqlar, A plus B 9'dur bizə verilib. Əgər biz orada A plus B-nin yerinə 9 yazsaq, 25 sıx 9, 16 alırıq. Düzdür mü? İndi o yaşıl qələmlə yazdığım A plus B bərabərdir 9-ı da 16-da yazsaq. Çaşdım, ikinci tənliyə. İkinci tənliyə bunu. Altında yazsaq və tərəf-tərəfə çıxsaq. Necə olar? Əlbəttə, suala çıxış edərik. Tərəf-tərəfə çıxsaq, x-lar istəyir olunlar. C minusa 16 çıx, 12, 4 qalar. Və burada cavab 4 uşaqlar. Nəlbəttə, sual maraqlıdır. Oxşarlıq. Yox, trapeziya, bəli. İndi mən onu bura çəkin. Ekran üzərində. Burada 2 dənə çevrə var uşaqlar. Biz, üzr istəyirəm, yaxşı olmadı. İndi bax, bu böyük çevrənin mərkəzidir və onun radiusu 5. Kiçik çevrənin mərkəzi və onun radiusu 3. Və bu parça tələb olunur. X atıqıra. İndi mərkəzlər. Gəlin biz mərkəzləri birləşdirək. Birləşdirdik. Uşaqlar, birləşdirdik və burada, biraz burada ya, toxunmadadır. Və toxuma nöqtəsindən keçdi, radiusları birləşdirdi, mərkəzləri birləşdirdi. Həmin vaxt bu 5, bu 3 olur. Düzdür mü? Radiuslar 5 və 3-dür deyə. İndi uşaqlar, mən ayrı rəng götürürüm, baxın, nə edirəm. Bax, uşaqlar, bunu uzatıram. Yəni, burada taktika, yəni uzatmaq. Bura bir x atıram o mavi xəttə, çünki qarşı tərəflər bərabərdir. Yəni, bura x-dirsə, bura da x olacaq. Aydın, demə. İndi bu isə 3-dür deyə, çünki qarşı tərəflər, yenə deyirəm, bərabərdir. Ona görə yuxarıya 2 düşür, 5 sıx 3. Çünki bura 3-dürsə, qarşı tərəfdə 3 olur. Ona görə 5-dür, 5-dir deyə, mən 5-dən 3 çıxdım. Və burada, bax, bu 3 bıçağa, necə deyərlər, yüklənirəm. Orada düz bıçaqlı 3 bıçaq var. Çünki, yenə deyirəm, radiuslar toxuma nöqtəsində bir-bir nükulardır. Düz bıçaqlı trapeziyada, yəni şəkildə gördüyümüz. Və mənim iştiriklədiyim, mavi rənglə iştiriklədiyim düz bıçaqlı 3 bıçaqdan x-i Pifagor teoreminə görə tapıram. Katetlərin kvadratları cəmi 5 üstə 3 hipotenuz 8-dir. Kvadratına bərabər 64 çıx 4, 60 və x bərabərdir. Kök altında 60, 4 vur 15 kimi yazanda 2 kök altında 15 alınır. Növbəti sual uyğunluğu müəyyən edin. Kvadratik bərabərsizliklərdir 9-cu sinifdən. A-da yazılır ki, x kvadrat minus 2x üstə gəl 1. Uşaqlar, diqqət etsəniz, x kvadrat minus 2x üstə gəl 1, x minus 1-in kvadratıdır. Kiçik və ya bərabər 0. Bilirsiniz, o 2 ədinin kvadratıdır. Təbii ki, 0-dan kiçik olmayacaq. Amma 0-a bərabər ola bilər. X bərabər 1 olarsa, doğru olar. Yəni, bu bərabərsizin yeganə bir həlli var, o da 1-də. Çünki o 0-dan kiçik ola bilməyəcək, kvadratdır. Ona görə yeganə həlli var, A gedir 2-yə. İndi gəlin, B bəndini həll edək. Bunun sıfırları, yəni kökləri 2 və 1-dir. İntervallar üsuluna görə öyrənmişik. İndi vuruqları ayırmadım, eybi yox. Sıfırlarını qeyd edib, işarələri araşdırdıq və 1-2 aralığın bunun həllidir. O isə sonsuz sayda həlli var deməkdir bu bərabərsizliyin. Ona görə B bəndi 3-ə uyğundur. İndi isə C bəndində olan bərabərsizliyə baxaq. Bunlar çox maraqlı suallardır. Mən çox sevdim bu sualları. İmtihan, güvən aşıyadır, ümumiyyətlə, hər zaman... Gözəldir. İndi o x kvadrat çıx 6x üstə 9, x minus 3-ün kvadratı da bildiyimiz kimi. Və o kvadratdır. O, 0-dan böyük olacaq, amma 3-dən başqa zamanda. Niyə? Çünki əgər x 3 olarsa uşaqlar, o 0 olar. Aydındır mı? Yəni, bu münasibəti, bax, bu münasibəti 3-dən başqa bütün ədədlər ödəyər. Yəni ki, kvadratdır. Sən orada x-ın yerinə 3-dən başqa nə istəsən, qoysan o 0-dan böyük olacaq. Ona görə onun da sonsuz sayda həlli var sayılır. Bunun diskriminantı
Mənfidir uşaqlar. 25 sıx 32 mənfi alınır. Yəni, mənfi alınanda kvadratik bərabərsizliyin həlli yoxdur sayılır. Çünki onun qolları yuxarıdır. Qolları yuxarıdır. Bu, absis oxunu kəsmir. Kəsmirsə, demək, bunun mənfidən mənfi olan qiymətləri yoxdur ki. İndi adamlar var, əzbərləyir. Kvadratik bərabərsizlikdə kiçikdir sıfır zamanı mənfi alınırsa diskriminant. Onda boş soxluq yazırlar. Yəni, həlli yoxdur. Ona görə D də 1-ə uyğundur sayılır. İndi qaldı yebəndə. X kvadrat çıx 4X üstə gəl 4. Mən nədənsə bu videonu yaman ürəklə danışıram. Mənə elə gəlir, bu dəfə daha ürəkliyəm elə bil. Nəsə bilmirəm. Öz oğlum da imtihandadır, sınav imtihanı. Dadır, bəlkə də ona görə biraz nəsə ürəyim biraz narahatdır, bilməyəm, nəsə ürəkliyəm. X minus 2-nin kvadratı, yəni oğlum 11-lərlə yox, oğlum 4-cü sinifdə oxuyur bu arada, qeyd edim, bəli. İndi x kvadrat çıx 4x, üstə gəl 4, kiçikdir 0. Yəni x minus 2-nin kvadratı 0-dan heç vaxt kiçik olmayacaq, çünki o mənfi olmayacaq və onun həlli yoxdur. Çünki o kvadratdır, o heç vaxt 0-dan kiçik olmaz, x-in elə bir qiymətini tapa bilmərsən. Ona görə onun həlli yoxdur sayılır və y də 1-ə uyğundur sayılır. İndi isə növbəti sual trigonometriyadandır. Alfa 75 dərəcə olarsa ifadəsinin qiymətini tapın. Uşaqlar, bilirsiniz, burada birbaşa qoymayın. Çünki birincisi, bəli, tangens 75, katangens 75 əzbərləyənlər var. Amma misalın gözəlliyi oradadır ki, biz bunları açmalıyıq. Tangens alfanı açıram. Sinus böl kosinus kimi, katangens alfa isə eyniliyə görə kosinus alfa böl sinus alfa kimi açılır. Tərsidir tangensin. Və ortaq məxrəc alsaq, sürətində və məxrəcində sürətində sinus kvadrat alfa çıx, kosinus kvadrat alfa, məxrəcində sinus kvadrat üstə kosinus kvadrat alfa böl sinus alfa, kosinus alfa oraları aydındır hər kəsə və ixtisarlar və sinus kosinus kvadrat alfa cəm 1-dir və sürətində nə qalır? Tanıdınız mı? Sinus kvadrat alfa çıx, kosinus kvadrat alfanı tanıdınız mı? Bəli, bucağın iki qat düsturları mövzusunda kosinus 2 alfanın nə idi? Əksidir. Bax, indi qoyaq alfanın yerini 75 dərəcə. Çünki orada 2 75 dərəcəyə vurulur və problem oradan qalxır. Kosinus 150 dərəcə alınır, onun qiyməti isə mənfi kökü altında 3 bölü 2-dir. Çünki o ikinci rövdə mənfi olmalıdır, onları da unutmayın. O ki, qaldı, necə oldu, 150 oldu? Təbii ki, onu bilirik, amma yenə də videoma xatir göstərim onu ətraflı. Kosinus 150 dərəcənin yanını biz 180 dərəcə çıx, 30 dərəcə kimi yazsaq, kosinus 30 dərəcə olur, funksiya adını dəyişmir, mənfini qoyuruq, çünki 150 dərəcə ikinci rövdür, belə. Növbəti sual maraqlıdır. Bilirsiniz, mən bu sualı biraz, mən həmişə şagirdlərimə də deyirəm, bu biraz qorxulu. Yəni, həm modul var, bilirsiniz, hasildir, bəli, vuruqlar hər birisi ayrı-ayrılıqda sıfıra bərabər olunmalıdır. Orası aydın məsələdir. Burada sinus x bərabərdir, modul 1 qalır. Burada da sinus x bərabərdir. İndi sinus x, əgər modulu 1-ə bərabərdirsə, uşaqlar, də ola bilər müsbət 1-dir, ola bilər mənfi 1-dir. Mən istədim hər iki tərəfin kvadrata yüksəldərək də təqdim eləyim sözün doğrusu. Yəni, sinus x 1 olanda, deyək ki, ələ ən sadə tərəfdən baxıram, ha, pika tərəfdən baxmıram. X 90 olmalıdır, yaxud burada mənfi 90, qoy yazım yolu ilə, 2 pika, yəni ümumi cavabı yazım, qoy özəl yazım. Yəni, trigonometrik tənliklərdən biz xüsusi hal adlandırırıq. X bərabər pika, bilirsiniz, biz elə cavabı, indi burada 3 dənə cavab var da, bax, orası qorxuludur. Mən öz şagirdlərimə də demişəm, gördünüz ki, burada trigonometrik tənlikdir. Yəni, 3 dənə cavab arasında qalmışsan. Bilirsiniz,
variantlara diqqət etməlisən. Yəni, uzatmaq istəmirəm. Yəni, bu üç cavabın üçünü də özündə saxlayan variantı seçməlisən. Mən bunu yazı lövhəsində də şagirdlərimlə də birlikdə müzakirə etmişik. Məsələn, uşaqlar, mən A bəndini seçə bilmərəm. Niyə? Çünki orada o 90-ı özündə saxlamır. Amma faktiki 90 həldir. 90 həldir. 90 bu tənliyi ödəyir. Aydındır mı? Amma A bəndi 90 özündə saxlamır. Çünki K tamdır. Mən K'ya neçə qoysam o 90-ı alar? Belə. Yaxud Y olsun. O da 90-ı. Hələ bir dənə 90-dan tuturam ha. Hələ bir dənə 90-dan tuturam. Y bəndində çıxardıram. Çünki orada K tamdır. K'ya mən neçə qoyum ki o 2 pi K 90-ı itirməsin. Ona görə Y də 90-ı itirir. Bax, D də itirir. Çünki orada pi böldür üstə pi K-dır. K'ya mən neçə qoysam K tamdır. Yenə deyirəm o 90-ı itirir. Ama 90 konkret əldir. Qalır B bəndi və C bəndi. Uşaqlar, indi bir dənə söz deyim. Belə baxanda 180 dərəcə həldir. Dəqiq həldir, ha. Hələ mən pika tərəfdən baxmıram. Pika tərəfdən heç baxmıram. Adi bir cədvəl tərəfdən baxıram. Yəni, ola bilər şagird desin çətindir. Hələ bir cədvəl tərəfdən baxıram ki, 180 dərəcə dəqiq həldir, ha. Dəqiq həldir. Və 180 dərəcəni axı B bəndi özündə saxlamır. Düz demirəm. Özündə saxlamır. Mən burada K-ya neçə qoysam, o 180 dərəcəni özündə saxlayacaq kantamdır. Ona görə burada C bəndi açıq-aşkar qarşımızdadır. Və C bəndi doğru cavabdır. Bax, yenə deyirəm, mən bu K-ları sildim buradan. Sildim, bax, sildim. Hələ bir X bərabər 90 dərəcə həldir danışdım. Düzdür. Bunun adını tutdum, bir də X bərabər də 180 dərəcə həldir danışdım. Yəni, bu iki cümlə ilə mən variantı təyin etdim. P-kaları aparmaq istəmirəm. Növbəti sual asandı. Topluda da var. Alfa 0-90 dərəcə arasıdır. Tangens alfa 1-dirsə. İndi burada görünür. Bəli, alfanın 45 dərəcə olduğu görünür. Qısa desəm. Çünki tangens 45 dərəcədə 1-də və sinus alfa tələb olunur. Alfaya 45 dərəcə qoysam, sinus 45 dərəcənin qiyməti kök altında 2 böl 2-ni alacaqam. Aydın məsələdir. Amma. İndi orada tangens alfa 1 olmasa, 2 olsa neyiniyərsiz? Mən həmişə şagirdlərimə də deyirəm. O yüzden gəlin bunun riyaziyyatını yazaq. Eyniliklərdə belə bir eyniliyi var. 1 üstə gəl, koysunuz kvadrat alfa bərabərdir. 1 böl tangens kvadrat alfa. Həmin qaydada tangens kvadrat alfanın yerinə 1 qoysam, koysunuz kvadrat alfanı 0 alaram. Və sonra bu olsun birinci əməl. İkinci əməl trigonometriyanı əsas eyniliyinə görə. Koysunuz kvadrat alfanın yerinə 0 yazsam, sinus kvadrat alfa 1-ə bərabər olur. Və burada iki hal mümkündür ki, müsbət mənfi 1. Amma alfa 90 dərəcədir deyə sinus birinci rübdə müsbətdir. Ona görə biz müsbət 1-i, demək, sinus alfa 1-ə bərabər, oy, mən orada səhv etmişəm. Oy Allah, mən harada çaşdım, haradasa çaşıram. Aa, eyniliyi də. Allah Allah, boşala, canlı-canlı sizin qarşınızda çaşdım. Burada eyniliyi də çaşmışam. Allah Allah, çox maraqlı oldu, ebi. Bir üstə tangens kvadrat alfa, bir böl koçunuz kvadrat alfadır. Tangensin yerinə bir qoysa, bir üstə bir iki deyir, amma o niyə elə oldu? Və koçunuz kvadrat alfanı bir böl iki alarıq. Yaxşı, riyaziyyatsız baxmışdım. Məntiqlə. İndi eyniliyi də yerinə qoysa, sinus kvadrat alfa 1 böl 2-yə bərabər qalır və burada sinus alfa müsbət mənfi, çünki üstündə kvadrat var, 1 böl 2 olur. Və biz müsbəti seçirik, yenə deyirəm, çünki alfa birinci rövdə, sinus birinci rövdə müsbətdir. Növbəti sual funksiyadandır və maraqlıdır. Bilirsiniz, topluda tərs funksiya var, amma bu biraz başqa istiqamətdədir. Yəni, bu fx-ın tərsi tələb olunur. Bilirsiniz, topluda var fx verilir tərsi. Amma bu fx minus 1-dir. Ona görə siz ilk öncə fx-ı təyin etməlisiniz. Fx-ın təyin etmək üçün x-ı x-a, x plus 1 qoyulması lazım. Bilirsiniz, hansı x-a? Bu x-a. Sən əgər x plus 1 qoysan, bax, həmin x təbii ki, bu x-də. Və qoysan, sən fx-ı alınır. Yəni, argument mötərzənin içində x alınacaq. Mənə də o lazımdır. Ona görə biz x-ın yerinə x plus 1 yazırıq, uşaqlar.
və fx-imizi x minus 1 böl 3 alırıq. İndi isə topluda olduğu kimi, yəni tanıdığımız kimi, yəni elə bir misal indi başlayır. X minus 1 böl 3 funksiyasının tərsini tapaq. Yəni, biz öyrənmişik ki, fx-i x-lə, x-i fx-lə ifadə etmək lazımdır. Çarpaz vuraq. Mənə maraqlı da ola bilər bu uşaqların bəzilərini çaşdırır. Yəni, bəzi deyəndə 50%-dən yuxarı çaşdıracaq uşaqları bu sual. Amma imtihandır, imtihan yenilik daşıyır. İmtihanda öyrənməli nə isə. Elə hər şey kopyalanmır ki, hər şey yenilik də olur güvən əşyatı imtihanlarında. 3x plus 1 cavabdır. Tərs funksiyanı f üstü mənfi 1 x kimi də işarə edirlər. Ən nəhayət sonuncu sualımız faiz mövzusundandır. Və maraqlıdır. Uşaqlar, məhsulun alış qiyməti var, bir də satış qiyməti var. Mən məhsulun, deyək ki, alış qiymətini qəbul edim 100 manat. Və o... Yazılıb ki, məsələdə 50%-i əlavə olunaraq satılır. Ona görə 100 manatın 50%-i aydın məsələdir 50 manatdır. 100 manat üstü 50 manat 150 manata satır. Düzdür. Və bu satış qiymətində 14% endirim edir satışda. Yəni, bu satır neçəyə? 150 manatdan çıxır 150 manatın 14%-ni. Yəni, 100 manat qəbul etdim ki, rahat olsun. 150 vur 14 böl 100. İndirim edir deyə çıxıram. Baxaq görə bu neçə manata satacaq? 150 manatın 14%-i nə qədər edir? Bir dənə hesablayım. Burada yanımda ruçka və yaq var. Bir dənə burada vurun. 15-14-də vurmalıyam. 210. Onu da 10-a böləndə olur. Ay Allah, indi çaşaram. Hə, 21. 21 manat. Və beləliklə orada 129 manat qalır. İndi isə görünür ki, uşaqlar, buradan 29 manat gəlir var. Çünki bu 100 manatı alıb. 129 manatı satıbsa, bu ikinci dəfədə. İkinci dəfəni soruşur. Deyir, 14% endirim edərsə, neçə faiz gəlir əldə olunur? 29 manat qazanc var burada. İndi bu nə deməkdir? 29% gəlir deməkdir. Belə. Ən nəhayət bitirdim videomuz. Yenə bir saat. Bir dində belə olmuşdu, bir də indi. Yəni, bir saata yaxın vaxtımızı aldı. Halal xoşunuz olsun. Gülən kurslarına sonsuz təşəkkürlər. Həmişə demişəm, yenə deyirəm, Azərbaycanda nömrə birdilər. Digər kurslar da var, bəli, sözlərini demiş. Amma bunlar nömrə birdilər, hər kəs bilir. Və sualları mütləq qeydə alın, siz də çalışın, biliyinizi yoxlayın, yorum yazmağı, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Situasiyanda mütləq axşam saatlarında yerləşdirəcəm. Sağlıq olsun, sizə uğurlar. Sağ olun.